Adınızdan müəllim, göründüyü kimi vahid, yeganə, tək. Bəli. Həmişə bu cürə adınız kimi tək qərar vermisiniz? Məsləhətləşmişəm, qərarı özüm vermişəm. Yəni qulaq asmısınız, amma bildiyinizi eləmisiniz. Mən keçən dəfə də dedim, deyir, belə bir məsəl var da, deyir, ağlın az olsun, özünki olsun. Məsləhətləşirəm, qərar verirəm. Və Vahid Məmmədovun qərarı, növbəti qutu haqqında. Qutu. 4 nömrəli qutu. Mənə dəstək olan insanlara, imkanı olanlar 4 nömrəli iştirakçıya dəstək olmağı xahiş edirəm. Zülfiyə Qasım qızı, Zülfiyə xanım, biz artıq sizi eşitmək istəyirik. Zəhmət olmasa. Hamınızın axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Qutum haqqında bir şey deyəm mənim. Aç deyərsə açarım. Aşkı için. Buyurun. O zaman buyurun. Ve yerde kalan kırmızılar 100, 1000 manat, 2000, 3000 ve 5000 manat. Kırmızılar. Bəli. Oyuna davam desəydiniz amma Vahid müəllim, qırmızılar yaman, yaman açılmaqdadır. Hansı ki iştirakçıların çoxu, zaldan da tamaşaçıların çoxu öz iradlarını bildirirdilər. Çox sağ olsunlar, həm tamaşaçılar, həm də oyuncular, təşəkkür edirəm. Sağ olsunlar, hansı ki Yalçın Məmmədov da bizim iştirakçımız 18 nömrəli iştirakçımız da öz böyük iradını bildirirdi. Siz oyuna tamam deyəndə. Buyurun. Axşamınız xeyir, əziz televiziya tamaşaçıları, əziz iştirakçılar, əziz müsahibələr. Mən doğrudan öz iradımı bildirdim. Yəni, hamımız bura gəlmişik 10 mini aparmaq üçün. 10 minin 99% şansı bundadır. Bu ki, 8-9 dənə qırmızıda qəbul elədi. Və bir də mükəmməl mənim, çox-çox üzr istəyirəm. Mehriban xanım, Zülfiyə xanım, Ruhiyyə xanım. Yəni və burada bütün iştirakçılar bunu deyə bilər ki, mən bura ilk qədəm qoyduğum gündən Ruhiyyə xanıma, yəni doğrudan o insanın o maddi vəziyyətini görmüşəm. Həmişə demişəm ki, Ruhiyyə xanım üçdə qalsa, mən öz məni istəyənlərdən, mənə bugünkü gündən 18 nömrə iştirakçını saxlasınlar. Çox-çox xahiş edirəm. Mənə verilən səsi Ruhiyyə xanıma göndərin. Mənə çox-çox xahiş edirəm. Eşq olsun, eşq olsun. Yəni həqiqətən o xanımın ehtiyacı var. Həqiqətən o xanımın burada oynamağa və oradan hansı bir məbləği udmağa o xanımın ehtiyacı var. Çox-çox xahiş edirəm. Mən istəyənlər də ona səs verməyə xahiş edirəm. Güman edirik, səs verəcəklər və indi hansı qutu ola bilərdi Vahid müəllim? Həmişə mən xoşlayıram təzəliyi. Təzə oyunçumuz. Bəli. SMS nömrəsi 13 olan iştirakçımız. Xoş gəlmisiniz, səfa gətirmisiniz. Axşamınız xeyir. Vahid müəllim, mən sizi təbrik edirəm. Çox sağ olun. Artıq bəli. Mən bir söz deyə bilmərəm öz qutumdan. İlk oyun olduğuna görə heç nə hiss eləmirəm. Vəfadar müəllim, qutunu açmazdan əvvəl mən sizin haqqınızda tamaşaçılarımıza məlumat verim. Yeni iştirakçımızsınız, xoş gəlib, səfa gətirmişsiniz. Artıq bizim oyunda, ötən oyunda yeni iştirakçımız oldu Vüsal bəy, Vüsal Manafov, diş həkimidir, növbəti diş həkimi. Sizsiz və çox maraqlıdır ki, qeydiyyata gələndə də Vüsal deməsə də, amma siz dediniz ki, o adətən bu show business də adətdir. Deyirlər toydan toy tutma, amma siz dediniz ki, mən dişdən diş tuturam. Onu necə eləyirsiniz? Yəni çəkəndə o birini laxladıb, yəni güman yaradırsınız ki, bir aydan sonra gələcək, yoxsa? Xeyr, hələ bir şey olmuyub, ola da bilməz. Amma dişdən diş tutursunuz, o olub. Bəli, olub. Onu necə eləyirsiniz? Dişi çəkəndə yerə düşəndə tutur da, öyle yine. Çəkilən dişdən. Vahid Məmmədov. Söz oyununa girdi, amma doğrudan mən bilmək istəyirəm. Çünki iki diş həkimi var, buyur. Yəqin mənim kollegam necə dişdən diş tutur? Ola bilək, yaxşı diş düzəldir. Yaxşı diş malıcı aparır.
Bəli. Ona görə də bu geri başlar. Yaxşı həkimdir. Aydındır. Amma elənsinə tutmaq. Yox, məntiqlə mən sual verəndə deməli idi. Çünki hansı bir ixtisasdan desəydilər ki, tutaq ki də necə eləyirsən, deyərdi ki mən bunu yaxşı eləyirəm. Ondan amma demə də axı. Burada nəsə var. Yeni olduğumuza görə biraz həyəcan, həyəcan var. Hər halda alqışlar bizim yeni oyunçumuza və qərarınız da qətidir. Çaxma. Buyurun. Buyurun və əgər oyun davam etsəydi vəziyyət necə olacaqdı? Ən az məbləğ çıxacaqdı. Hazırda da çıxdı və biz onu gördük. Təşəkkürlər. Təşəkkürlər və mən istəyərdim ki, siz həyəcanlanmayasınız və bütün növbət suallara ürəyiniz istədiyiniz kimi cavab verə biləsiniz. Sağ ol. Növbəti qutu. Təşəkkürlər eləmək istəyirsiniz. Amma mən istəyirəm növbəti qutu olsun. Deyim. Yalçın müəllim söz demək istəyirdi. Yox, söz demirsiniz. Növbəti qutu. İcazə verirsiniz sizə Vahir müəllim. Müəllimin sözünü kəsməyə bir balaca ədəbsizlik idi, icazə verirsiniz. Xeyr, narahat olma. Buyurun. Mən özüm də Ziyalı ailəsindənəm, anam, atam, hər ikisi müəllimdir. Allah sağlasın, xoşbəxt olun. Anam sizin kimi riyaziyyat müəlliməsidir. Artıq demək olar ki, 30 ildən çox stajı. Allah ömür versin. Burada indi dişdən söhbət getdi, amma ki, mən yenə də deyirəm, müəllim udub, mən çox sevinirəm, elə biləm, öz bir valideynim udub. Təşəkkür edirəm. Vay müəllim. 15 nömrəli dostum. 15 nömrəli dostunuz. Bayaqdan amma qutuları açdıranda heç bir iştirakçıya dostunuz demədiniz. Mən həmişə özümdən kiçiklərlə oturub durmuşam çox vaxt. Harda olmuşamsa, təmasda özümdən yaşca keçib, bəlkə də bu mən xeyrim olub. İndi burada mən elə gələn yaşlı mənəm, hamıza təşəkkür edirəm. Sizinlə tanış olduğuma görə və hamımızı Şamaxda, Çaylı kəndində, mənim evim yolun qırağındadır. Həmişə qonağım olmağa xoş olaram. Çox sağ olun. Buyurun, haçan gəldiniz, öz evinizdir. Və Pərviz Əhmədov. Bizim sakit və mən deyərdim ki, danışmayan iştirakçılarımızdan biri, Pərviz Əhmədov. Buradan hər kəsə salam göndərəm. Vahid əmiyə müəllim kimi yox, bir əmi kimi. Təbrik edirəm. Təşəkkür edirəm, sağ olun. Vahid əmi olub ki, şagird müəllimlə nə vaxtsa qiymət versin. Əlbəttə, ona da elə müəllimə şagird qiymət verir. Şagird obyektivdir. Təmiz gözləri var. Nə müəllim yazırsa, onun gözlərində əks olunur o. Mən də sizin seçiminizə görə sizə bir 5 verirəm. Çox doğrudan doğru seçim edin. Buyurun. Buyurun. Dostunuz görək. Dostum mənə 5 verdi. Qutudan nə çıxsa ev yoxdur. On beşi 3-5-ə bölünür də. Dostunuz böyük məbləğlərdən birini. 15-i 3-ə böləndə 5 elədi də 5000. Realdır, doğrudur. Mən də müəlliməm. Amma ki, bir-birimizə əks bir istiqamətdə olan bir sənət müəllimi idi. Mən o riyaziyyat müəllimi idi, mən ingilis dilinin müəllimiyəm. Ayrıca riyaziyyat müəllimləri çox belə... Çox üzr istəyirik Fatma xanım. Çünki bu anda mütləq bankımız təklif verəcək. Bəli, cənab bankir. Razıyam, razıyam. Başa düşmədim, deyirsən razıyam. Siz razı olmazsınız, mən. Bankirimiz mənə nə deyirdi? Nəsə deyirsən razıyam. Ya məbləğ xoşunuza gəlir. Sabah qonaqlığa çağırır məni. Deyir, üçdə boşdan deyirəm razıyam, gələcəm.